Rusiya-Ukrayna müharibəsi yeni müstəviyə keçə bilər. Tərəflər vəziyyəti daha da gərginləşdirən addımlara qol qoyur. Bir neçə gün əvvəl Rusiya Müdafiə Nazirliyi ordunun nüvə silahından istifadə ilə bağlı təlimlər keçəcəyini açıqladı. Buna göstəriş verən isə ölkə başçısı Vladimir Putindir. Ekspertlər deyirlər ki, Moskvanın belə bir vaxtda bu cür addımı atması əslində qəribə bir mesajdır. Yəni, Moskva, Fransa prezidentinin Ukraynaya qoşun yeritməklə bağlı verdiyi bəyanatlar. Böyük Britaniya Başnazirinin Rusiya ərazisindəki hədəfləri London raketləri ilə vurmaq üçün Ukraynaya yaşıl işıq yandırmasına cavab olaraq nüvə silahı təlimlərini keçirəcəyini deyir. Doğrudan da Polşaya NATO qüvvələri tərəfindən nüvə taktiki başlıqlı raketlər yerləşdiriləcəksə, bu Rusiyadan ötəri bir təhdid ola bilər. Hətta belə deyək də, NATO-ya daxil olan dövlətdən hər hansı birinin, məsələn Fransanın bu bölgəyə, yəni Rusiya-Ukrayna qarşı durması fonunda oraq hərbi kontingentin göndərilməsi haqqında belə bir şey olarsa, Rusiya ordusunun əlbəttə ki, bu Fransa hərbçilərinin məğlub edilməsi, məhv edilməsinə əlaqədar bəyanatları və Rusiyanın taktiki nüvə silahından istifadə edilməsi haqqında olan bəyanatlardır. Bu bir daha onu göstərir ki, əlbəttə ki, bu NATO və Rusiya qarşı durması yeni bir mərhələyə gedir. İddialar da var ki, NATO blokuna daxil olan bəzi ölkələr Muzlu adı altında hərbçilərini Kiyevə göndərib. Parisin də dəstək üçün 1500 hərbçini Kiyevə göndərəcəyi deyilir. Rusiyalı hərbi ekspert Igor Karoçenko son müsahibələrinin birində deyib ki, Fransanın xarici legionunun əskərləri artıq Slavyanskda yerləşdirilib. Onların arasında artilleriyaçılar və kəşfiyyatçılar var. Amma Ukrayna silahlı qüvvələrinin mayoru Maksim Jorin bütün bunları inkar edib. Deyib ki, ideya yaxşıdır, amma reallaşması tərəddüdlüdür. Bütün baş verən proseslərin fonunda Qərb, Amerika Birləşmiş Ştatları, Avropa ölkələri Rusiyaya qarşı həm siyasi, həm də hərbi müstəvidə yeni təziklər həyata keçirir və nümayiş etdirir və buna qarşılıq olaraq da Rusiya yeni nüvə sınaqlarının həyata keçirilməsi ilə bağlı müəyyən addımlar atır. Əlbəttə ki, biz nüvə silahından istifadəni istisna etmirik, amma mən hesab edirəm ki, Rusiya daha çox hərbi manipulyasiya edir. Rusiya NATO-nun ölkə sərhədlərinə doğru irəliləməsini birbaşa təhdid hesab edir. Kreml açıq şəkildə bəyan da etdi ki, NATO qüvvələri Kiyevə gətirilərsə, Moskva ilə silahlı münaqişə yaranacaq. Ekspertlər bildirirlər ki, bu baş verərsə 3-cü dünya müharibəsi qaçılmaz olacaq. Qərb nəzərə almalıdır ki, Kreml dünyada ən böyük nüvə doktrinasına malik ölkədir. Nüvə silahını işə salması isə bəşəriyyət üçün təhlükədən başqa bir şey deyil. Uzun müddətdir ki, 70 ildir ki, həm Rusiya, əvvəldə SSR-i, həm də ki, Qərb bir-birinə qarşı bu cür siyasətdən istifadə edirlər. Nüvə təlimləri tərəflərin arasında gərginlik olduğu zamanlarda tez-tez keçirilir və bununla da yeni bir mövzunu meydana çıxarır. Tez-tez bu mövzu aktuallaşır illərdir. Artıq 70 ildir bu proses eyni surətdə davam edir. Biz bunu soyuq müharibə dövründə də görmüşük və hal-hazırda da eyni cür davam edir. Hansısa bir nüvə silahından istifadə tərəflərin bir-birinə gözlənilən deyil bu qırmızı xəttin keçirilməsi olar. Açıq aydın görünür ki, iki tərəf də 2024-cü ili növbəti müharibə ili kimi seçiblər. Rusiya sözün əsl mənasında hər şeyi müharibəyə hesablayıb. Hətta bu il tarixində ilk dəfə olaraq hərbi xərclər üçün büdcədən rekord məbləğdə pul ayrılıb. İqtisadiyyatı belə hərbi xətt üzrə aparır. Ukrayna isə bunun qarşılığında beynəlxalq dəstəyi saxlamaq üçün xarici siyasətdə əlindən gələni edir. Amma analitiklər hesab edirlər ki, tərəflər hər nə qədər bir-birini təhdid etsələr də, 3-cü dünya müharibəsi baş verməyəcək. Çünki bu, Qərbin istəklərinə cavab vermir. Qərb sadəcə müharibənin uzun müddət davam etməsini, məhz bu yolla Moskvanı gücdən salmaq istəyir.